Son vaxtlar Ukraynada Xarkov vilayəti istiqamətində Rusiya ordusunun irəliləməsi ciddi ajotaj yaradıb. Xüsusilə də sərhəddə müharibənin yenidən qızışması vəziyyətin gərginliyini daha da artırıb. Ukrayna Prezident Ofisinin müşaviri Mikhailo Padalyak Ukrayna ordusunun bu istiqamətdə anidən geriləməsini və hazırki vəziyyəti şərh edib. Müdafiə sistemimiz əlbəttə ki, yetərli deyil. Daha çox raketdən müdafiə sistemi, aviasiya komponentləri ilə müdafiəmiz təbii ki, başqa səviyyədə olardı. Xarkov istiqamətində baş verənlərə baxaq. Rusiya il ərzində çox sayda resurs yığdı. Bunlar canlı qüvvə, döyüş sursatıdır və buna görə də aktivləşib. Ukraynada bilirsiniz, bəzi hərbi proqramlar bloklandı və buna görə də bizdə resurs qıtlığı yarandı. Bilirsiniz, nə vaxtsa Ukrayna yenə də effektiv müdafiə üçün kifayət qədər resursa sahib olacaq. Yəni tezliklə Amerika Birləşmiş Ştatları yardımı tam olaraq açılacaq. Avropa yardımı artırılacaq. Əlavə olaraq hazırda Rusiya əsas istiqamətlərdə özümüzü müdafiə etməyimiz çətin olsun deyə cəbhə xəttini uzatmağa çalışır. Bu əsas ərazilər Donetsk, Luqansk və Zaporojyedir. Bu arada Xarkov vilayəti ilə bağlı daha çox informasiya yayılmasına baxmayaraq, Donetsk istiqamətində sərt döyüşlər hələ də davam edir. Orada daha çox artilleriyadan istifadə edilir. Bu arada orada Rusiya texnikası və hərbi personalı məhv edilir. Yəni bu ərazilər Rusiya üçün də prioritet olaraq qalır. Bu arada Xarkovdan ərazi tutmağa cəhd edən Rusiya qoşunları oradakı sərhəd ərazilərdən irəli getməyib. Rusiya şimali Xarkov istiqamətində Ukrayna ərazisinə maksimum 10 kilometr irəliləyib. Bu səbəbdən hazırda orada ağır döyüşlər gedir. Qeyd edək ki, hazırda Ukraynanın Xarkov vilayətinin Vovçansk şəhəri də daxil olmaqla Rusiya ordusu ilə Ukrayna ordusu arasında qızğın küçə döyüşləri gedir.